İmişli rayonunda Hacı Rüstəmli kəndində yerləşən 222 fərdi yaşayış evi mavi yanacaqla təmin edilib. Yaşayış məntəqəsinin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 18177 metr olan müxtəlif diametrli polad və uzunluğu 2146 metr olan polietilen borular vasitəsilə daşıyıcı, paylayıcı qaz xətləri çəkilib. Yaşayış məntəqəsində təbii qazın verilməsi münasibətilə keçirilən mərasimdə Azərqazın və İmişli rayon icra hakimiyyətinin nümayəndələri eləcə də kənd sakinləri iştirak ediblər. Hər bir fərdi yaşayış evinə sayğac və fərdi tənzimləyici quraşdırılıb. Çox sevinirəm, fərəhliyəm ki, İmişli rayonun ən ucqar kəndlərindən biri olan Hacı Rüstəmli kəndinə təbii qazın verilməsi başa çatdı. Bugün şükürlər olsun ki, kəndimizə təbii qaz gəlib, axın xətti gəlib, qazın verilişi oldu. Bugün İmişli rayonun Hacı Rüstəmli kəndinə təbii qazın açılışı icra olundu. Bununla da 48 kənd, 2 qəsəbə və 1 rayon mərkəzindən ibarət olan İmişli rayon üzrə qazlaşma faizi yaşayış məntəqələrində mövcud olan fərdi evlərin sayı nisbətində 94.4%-ə çatdırılmışdır.